Özümdeyim, çöl dünyama nihayet. Ne güzeldir öz özüme seyahat. Öz dünyamla dayanmışam üzbe üz. Özümüze möcüzeyik özümüz. Üreğimde neçe neçe cığır var. İçimdeki çalın çarpaz cığırlar. Heç bilmirdim məni hara aparır. Sonra bildim. Bəxtiyarı bəxtiyara aparır. Mənim ana dilim, mənim kimliyim, pasportum, özümə öz hakimliyim. Mənim mənliyimin füsünkarlığı, danışan kəmalı ağlıdır dilim. Millətin varlığı, yurdun varlığı, sənin varlığına bağlıdır dilim. Məni həm babamla, həm də nəvəmlə bağlayıb uzanan tarix bağımsan. Dünənim, sabahım, üstəlik hələ mənim söz hünərim, səs bayrağımsan. Sənsiz adım haram, vətənim haram, ana südü kimi halalım dilim. Harda sən varsansa, orada mən varam. Ey mənim ulduzum, hilalım dilim. Daşlardan süzüldün sən zaman zaman. Gözəldir suların daşdan keçməsi. Yarandı dumduru damcılarından bayatı çeşməsi, dastan çeşməsi. Mənim ana dilim, möcüzəm, sehrim. Çəpərlər dağıdar, qapılar qırar. Bəzən bircə kəlmən, ən dərin fikrin üstünə nur salıb cilalandırar. Çünki biz doğrudan doğruya hələ o dövrlərdə istiqlal uğrunda əlimizdən gələn eləmişim. Bunun üstündə mənim başıma nə bəlalar gəlib, millətim çox şükür. Ona görə də mən bu istiqlal ordeni çox böyük məmnuniyyətlə döşümə taxarım. Başqa heç bir ordeni çox lentini də taxmamışam. Ali məktəbdə oxuduğum zaman Mircalanın dərnəyi vardı. O dərnəkdə də iştirak edirdim. Ancaq o mənimlə bərabər yazan şairlərin, oxuyan şeirlərin, oxuyan şairlərin heç birisindən fərqlənmirdim. Və mənə elə gəlirdi ki, nəsə deyəsəm mən adi şair ola bilərəm. Uzun uzadı danışmaqdansa konkret olaraq iş görmək lazımdır. Mən konkret bir təklif irəli sürürəm. İstəkləri gözündə, tələpləri dilində, millət dənizə döndü dənizin sahilində. Dalğalandı bu millət, alışıb öz oduna, yandı, yandı bu millət. Dilsiz sağır göylərə dirək oldu haqq səsi, başlandı bir ölkənin meydan mühürlüsü.